Hər vaxtınız xeyir olsun. Bəli, biz hazırda Ağdamdayıq. Mülki əhalinin yaşadığı ərazidəyik. Əvvəlcə onu qeyd etdim ki, ASTV komandası olaraq biz iki komanda hazırki vəziyyətlə bağlı Ağdam ərazisində xidmət göstəririk. Həmkarım Elnur Tofiq də bundan əvvəl Ağdamdan real vəziyyət barədə məlumatlar çatdırdı. Mən isə Ağdamın əks tərəfindəyəm və bir neçə dəqiqə bundan əvvəl bu ərazidə Qarabağda lokal xarakterli antiterror tədbirlərinə başlanıldı və hazırda qeyd etdiyim kimi biz mülki əhalinin olan ərazidəyik. Bu mülki əhali arasında real vəziyyətlə bağlı heç bir qorxu yaşanmır. Əhali öz işində, öz gücündədir. Ona görə ki, buranın əhalisi uzun illərdir ki, 2020-ci ilə qədər təmas xətti bu yaşamışdı. Onlar bu vəziyyətə öyrəncəlidirlər. Onlar 2020-ci il vətən müharibəsində də birlik göstərdilər. Öz evlərində, öz işlərində, öz işləri gücləri ilə məşğul oldular. Elə bir neçə dəqiqə əvvəl həmin tədbirlərin başlanmasına baxmayaraq yenə də əhali arasında heç bir qorxu müşahidə eləmirik və biz gün ərzində də bu ərazidə olacağıq, sakinlərlə birlikdə olacağıq, onları da fikirlərini onları da çəkib tamaşaçılarımıza təqdim edəcəyik. Bəli, onu vurğulayım ki, biz vətən müharibəsindən sonra da eləcə də müharibə vaxtda həmin ərazilərdə olurduq. Ermənilərin həmin ərazilərdə törətdiyi terror aktlarının şahidi olurduq. Elə sonuncu terror aktı da dünən baş verdi. 6 nəfərin ölümü ilə onlar insanların hərəkət etdiyi ərazilərə minalar, tank əleyhinə minalar bastıraraq qətillər törətdilər. Əlbəttə ki, bütün görülən tədbirlər Qarabağ ərazisində yaşayan silahlı ermənilərin zərərsizləşdirilməsi üçün hesablanıb. Əlbəttə ki, bizim silahlı qüvvələrimiz, biz bunu 2020-ci il vətən müharibəsində də şahid olduq. Bizim silahlı qüvvələrimiz onlardan fərqli olaraq mülki əhalini hədəf seçmir, hərbi obyektləri hədəf seçir, onları zərərsizləşdirir. Yəni biz tərəfdən onlar yaşayan, ermənilər yaşayan mülki əhaliyə qarşı heç bir atəş açılmır. Amma onlarda isə tam bunun fərqini biz 2020-ci ildə müşahidə edirdik. Əlbəttə ki, bütün bu tədbirlər, bir daha qeyd etdiyim kimi, onların ərazisində çıxarılması, hərbiçilərin zərərsizləşdirilməsi üçün hesablanıb. Qeyd etdiyim kimi, Ağdamın digər ərazisindəyik. Burada da həyat öz axarında davam edir. Biz növbəti saatlarda daha ətraflı, daha yaxında məlumatlar verməyə çalışacağıq. Hələlik bizdən bu qədər. Buyurun, əlavə sualınız varsa eşidirik.